Məlumat verdilər ki, yenidən raket zərbəsi atıb var. Təcili tərk etmək lazımdır. Sana. May ayı Ukraynanın Xarkiv vilayəti üçün ağır keçdi. Ukrayna silahlı qüvvələri Rusiyanın mayın 10-dan bu istiqamətdə başlatdığı növbəti hücumunun qarşısını ala bildi. Lakin növbəti etapda Rus hərbçiləri bu istiqamətdə yerləşən yaşayış və sivil infrastruktur obyektlərinə raket zərbələri endirməyə başladı. Havadan müdafiə siqnalı və mütəmadi raket zərbələri Xarkiv sakinlərinin gündəlik həyatının bir hissəsinə çevrilib. Belə raket zərbələrindən ən təlafatlısı isə 25 may tarixində qeydə alınıb. 7-si qadın və 2-si az yaşlı olmaqla ömürlükdə 19 nəfərin həyatına son qoyan raket zərbəsi şəhərin ən böyük ticarət obyektlərindən birini yanaraq külə döndərib. Məlumat verdilər ki, yenidən raket zərbəsi atıb var. Təcili tərk etmək lazımdır. Sana. Raket zərbəsi endirilən nöqtəyə növbəti raketin atılması Rusiya hərbçilərinin mütəmadi istifadə etdiyi taktikadır. Lakin bu dəfə atılan raket şəhərin mərkəzində Şevçenko rayonu ərazisindəki yaşayış massivinə düşərək 25 nəfərin yaralanmasına səbəb oldu. Hadisə yerinə ilk gələnlərdən biri isə əslən Azərbaycanlı olan Xarkiv şəhərinin Şevçenko rayon prokurorluğunun rəhbəri Amil Ömərov idi. Vəhsə başında və hadisə yerində olduğu üçün Prokuror Amir Ömərovla söhbətimiz qanuna uyğun olaraq Ukraynaca baş tutdu. Siz görürsünüz ki, bu şəhərin mərkəzi hissəsidir. Yaşayış binaların sıx olduğu ərazidir. Bu, Rusiya Federasiyasının apardığı aqressiv müharibə metodudur. Təəssüf ki, bu gün Xarkiv şəhərinə endirilən ilk zərbə deyil. İlkin məlumata görə indi olduğumuz əraziyə S-300 raketi ilə zərbə endirilib. S-300. 2022-ci ilin fevralından Rusiyanın Ukraynaya tam miqyaslı zərbə müdaxiləsindən bugünə kimi Xarkiv vilayətində əhalinin və mülki şəxslər haqqında ətraflı məlumat almaq üçün Xarkiv vilayəti prokurorluğuna üz tutduq. Tam miqyaslı hərbi müdaxilədən bu yana regionumuzun ərazisində düşmənin astığı atəşi nəticəsində 2500-dən çox insan həlak olub. Bunlardan 91-i uşaqdır və 4000-dən çox insan ağır yaralanıb. 53 osoba otrimala telesni uşkodjenia. Mayın 30-da keçirilən mətbuat konfransında isə Xarkiv vilayət hərbi administrasiyasının rəhbəri Aleksey Yaqubov döyüş bölgəsində aparılan evakuasiya prosesindən danışdı. Территория просування ворога немає. Лише можемо сказати, що ворог Düşmənin ərazimizin dərinliyinə irəliləməsi yoxdur. Biz yalnız deyə bilərik ki, düşmən bir daha bu istiqamətdə olan hücum fəaliyyətini aktivləşdirib. Necə ki, bir ay əvvəl və ya 10 ay əvvəl biz bununla faktiki yaşayırdıq. Eyni zamanda evakuasiya prosesi də davam edir. Artıq 12000-dən çox insan evakuasiya olunub. Bu Lipetsk, Kupiansk və Vochansk istiqamətidir. Ona görə evakuasiya hələ də davam edir. Biz evakuasiyanı o yerlərdə aparırıq ki, orada aktiv döyüşlər gedir. У нас безпосередньо ведуться активні бойові дії. Xarkiv istiqamətində gedən döyüşlər haqqında daha ətraflı məlumat almaq üçün Xarkiv operativ taktiki ordu qruplaşmaları sözçüsü polkovnik Yuri Povıxla həmsöhbət olduq. Xarkivə yeni əzaman olmuş polkovnik ilk müsahibəsini məhz bizə verdi. Обстановка в зоні відповідальності ОТУ Харків залишається Oto Xarkivin cavabdə olduğu ərazidə vəziyyət çətin, lakin idarə oluna bilən olaraq qalır. Bu düşmənin qarşısını alınması ilə bağlıdır. Onlar Ukrayna silahlı qüvvələrinin döyüş birləşmələrinin sıralarını keçməyə cəhd edirlər. Ancaq onlar dayandırılıb və onlara yaylım atəşi açılır. Orada yığılan qüvvələrin sayı bu şəhərə nə hücum etmək, nə də işğal etməyə yetərli deyil. Yəni milyonluq şəhər üçün bir neçə 10 minlik işğalçılar belə bir tapşırığı yerinə yetirə bilməzlər. Захопити або атакувати місто. Тобто місто мільйонник і кілька десятків тисяч окупантів, вони з цією задачею зараз не впораються. Xarkiv vilayət hərbi administrasiyasının məlumatına görə, may ayının əvvəlindən mayın 30-na kimi Rusiyanın Xarkiv vilayətinə edilən raket zərbələri nəticəsində 69 mülki şəxs həlak olub, 359 nəfər yaralanıb. Lakin 31 may tarixində səhər saatlarında şəhərin müxtəlif istiqamətlərinə atılan raketlərdən sonra bu sayı 70-i keçdi. Ayxan Hacıbəyli, Amerikanın səsi üçün.